Xoş gördük. Açıq yorum verilişi efirdədir. Studiyada mən, Şöhrət Eldəniz. 8 noyabr Azərbaycanın zəfər günü. Quzeyli, Güneyli Azərbaycanın zəfər günü. Dünya Azərbaycanlıların zəfər günü. Bəlağətsiz deyə bilərəm ki, 200 ildən sonra düşmən üzərində iş qələbəmiz. 30 ildən sonra torpaqlarımızın bərpası. Sabah bizim qələbə günüdür. Bugün bu qələbə günü barəsində danışacağıq. Studiyamızın qonağı var. Online bizə qoşulub. Politoloq Anar Əliyev. Anar, mənim xoş gördük. Salam, axşamınız xeyir. Xoş gördük. Mövzunu dedim. Mövzuya keçməmişdən əvvəl bizim balaca bir rolikimiz var. Zəfər günlə bağlı. Bugün Azərbaycan xalqı bu yumruq kimi birləşir. Bu birlik əbədi olacaq. Ya şəhər Ermənistan silahlı qüvvələri bir neçə istiqamətdən müxtəlif növ silahlardan, o cümlədən ağır artilleriyadan istifadə edərək bizim yaşayış məntəqələrimizi, eyni zamanda hərbi mövqelərimizi atəşə tutmuşdur. Düşmən atəşi nəticəsində mülki əhali və hərbçilərimiz arasında itkilər var. Yaralananlar var. Allah şəhidlərimizə rəhmət eləsin. Onların qanı yerdə qalmayacaq. Azərbaycan ordusu hal-hazırda düşmənin hərbi mövqelərinə atəşlər, zərbələr endirir və bu zərbələr nəticəsində düşmənin bir çox hərbi texnikaları sıradan çıxır.
Göstereyim sana prezident. Salam Ali Başkomandan. Biz onu şehrinde. Ben Kilan şehrinde etraf arazileri. Kumanda şehri. Kusa şehri. Hamdamrağlı. Çervezen şehrinde. Azerbaycan Respublikası Devlet Bayramı. Nasıl şehrinde dalgalanmaktadır. Kazrail bizimdir. Füzuli bizimdir. Zengilan bizimdir. Kubadlı bizimdir. Ağdam bizimdir. Kelbecer bizimdir. Laçin bizimdir. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Eşk olsun Azərbaycan xalqına. Yaşasın Azərbaycan. Anad müəllim, baxdı, hər kimiz təsir edə siyasi jurnalistika ilə, analitika ilə məşğuluq. Mən şəxsən təsəvvümə gətirmirdim ki, bu cür qutaracaq. Yəni, 6 il bundan qabaq, 7 il bundan qabaq nə qədər proqnozlar versək də, nə qədər proqnozlar fikirləşsək də, təhlillər aparsaq da, dünya miqyasında və s. və ilaxır böyük siyasətçilərin fikirlərini təhlil etsək də, sonluğun bir cür olacağını heç cür ağlıma gətirmirdim. Və sabah son nöqtə. Təşəkkür edirəm. Azərbaycan paradı, Azərbaycan ordusunun Xankəndində paradı da son nöqtə olacaq. Bəlağətli demirəm ki, yoxsa olan deyirəm. Yox, hələ bəlkə də az deyirik. Nəinki bəlağətli deyirik, hələ bəlkə də az deyirik. Əvvəla yaratdığımız şəraitdən istifadə edərək mən bütün Azərbaycan xalqının, cənublu soydaşlarımızı, bütün dünya azərbaycanlılarını bu gözəl gün, bu şərəfli, ləyaqətli gün münasibəti ilə təbrik edirəm. Azərbaycan xalqı bayaq siz giriş nitqinizdə çox gözəl fikirlər dediniz. Azərbaycan xalqı son 200 ilindir, şöyrə etmərim, son 276 ilin ən böyük qələbəsini qazanıb. Tariximizin 276 il bundan öncə biz qələbələr əldə etmişik Axının zəfər. Ondan sonra yalnız və yalnız torpaqlarımızı itirə-itirə getmiş. Çox təəssüf ki, kənar güclərin, imperialist güclərin dəstəyi ilə daxildəki xain qüvvələr hər zaman Azərbaycana zərbə vurubdur. Arxadan kürəyimizə xəncər saplayıblar. Amma tariximizin bir dönəmi yetişdi ki, məhz müstəqil Azərbaycanın, güclü Azərbaycanın uğurlu idarə etmənin üzərində dayanan bugünkü müasir dövlətimiz, qüdrətli Azərbaycan, həmin o tarixi ardıcılığı pozdu. İtirə-itirə gedən, ərazilərimizi itirməyimizin, torpaqlarımızı itirməyimizin, gücümüzü, qüdrətimizi, insanlarımızı itirməyimizin ardıcılığını pozduq. Biz artıq tarix, yeni tarix yazdıq. Xalqımızın, dövlətimizin yeni tarixi. Ona görə də hesab edirəm ki, nəinki bəlağətli dedik, hələ bəlkə də az dedik. Bəli, biz tariximizin çox möhtəşəm, çox şanlı və həm də yeni bir mərhələsinə qədəm qoyuruq. Hesab edirəm ki, sabahdan başlayaraq Azərbaycan tarixinin bir tamamilə fərqli bir səhifəsini açmış olacaq. Bu səhifə artıq ərazi bütövlüyü və dövlət suverenliyinin təntənəsi və bundan sonra bütün sərhədlərimiz daxilində yenidən qurmaq, quruculuq, tikinti, abadlıq, ləyaqət, insanlarımızın ləyaqətli həyatına, şəraitinə əsaslanan bir quruculuq işlərinin həyata keçirilməsi və eyni zamanda qonşu dövlətlərə, bölgəmizə bir sülh mesajının çatdırılması ilə başlayacaqdır. Bilirsiniz, öyrətməyim, bir neçə gündür Azərbaycan Xankəndində hərbi parad, zəfər paradı keçirəcək məlumatları yayıldıqdan sonra Ermənistan sosial şəbəkələr istifadəçiləri tərəfindən bir panik vəziyyət yaranıbdır. Bir isterik vəziyyət formalaşıbdır. Və bugün Ermənistan mətbuatında çox təəssüf ki, həm də bəzi qərb mətbuatlarında Azərbaycanın yenə də güc nümayiş etdirməsi ilə bağlı fikirlər səslənməkdədir. Mən hesab edirəm ki,
Sabahçı parad, sabahçı zəfər nümayişi, güc nümayişi deyil. Bu əslində sülh, barış nümayişidir, sülh mesajıdır. Nəyə görə? İcazənizlə mən bu fikri çox incə bir detalda gizlənir əslində bu mesaj. Mən onu çox istəyərdim həm Azərbaycanlı, Şimali Azərbaycan, həm də Cənubi Azərbaycan soydaşlarımıza. Tamaşaçılarımız üçün də bunu bir daha aydınlaşdırım. Dəqiq verilən məlumatlardan hamımız bəllidir, hamımız üçün öncə məlumdur ki, Xankəndində sabahları Azərbaycanın sahib olduğu müasir hərbi texnikalar, müasir silahlar nümayiş olunmayacaqdır. Sabahları məhz vətən müharibəsi dövründə nümunəvi döyüş yolu keçən hərbi birliklər nümayiş olunacaqdır, əskərlərimiz nümayiş olunacaqdır, onların keçidi təşkil olunacaqdır. Yəqin bu məlumatlar sizdə də var, tamaşaçılarımızda da var. Bilirsiniz, Azərbaycanın 4-cü, 5-ci nəsil silahlara sahib olduğunu artıq hamımız bilirik. Və hətta bununla yekunlaşmayıb, bizim 6-cı nəsil silahlarla bağlı planlarımız, gələcəyə baxışımız, strategiyamız mövcuddur. Biz əgər güc nümayiş elətdirmək istəsəydik, bugün Ermənistanın deyil, hətta bir sıra havadarlarının belə sahib olmadığı silahlarımızı nümayiş elətdirərdik. Amma Azərbaycan həm də dünənləri Xarici İşlər Nazirimizin dilindən, aylardır, illərdir Cənab Prezidentin, Ali Başkomandanımızın dilindən ayrı-ayrı görüşlərdə, ayrı-ayrı səfərlərdə, ayrı-ayrı vaxtlarda xalqımıza, hətta erməni cəmiyyətinə müraciətlərində biz sülh mesajlarını eşitmişik. Amma eyni zamanda hesab edirəm ki, sabahları həm də biz Xankəndindən bir daha bölgə xalqlarının Qafqaz ailəsi, Cənab Prezidentin Gürcüstana səfəri zamanı bir ideya olaraq səsləndirdiyi Qafqaz ailəsi ideyası ətrafında birləşmə mesajını çatdırmış olacaq ki, bundan sonra artıq müharibələr geridə qalsın. Bundan sonra artıq əsassız ərazi iddiaları, əsassız ümumiyyətlə bütün iddialar geridə qalsın. Daşnaqstun partiyasının məhz insanlıq əleyhinə ideologiyalarının daşıyıcısı olmayın. Qırqaryan kilsəsinin yalana, xülyalara əsaslanan, əsassız, mənəviyyatsız, insanlıq, bəşəri dəyərlərə zidd ideologiyanın təsiri altında olmayın. Nəhayət insan olun, nəhayət Cənubi Qafqaz ailəsinin üzvü olun və bundan sonra Azərbaycanın özünün həyata keçirdiyi və Azərbaycan üzərindən həyata keçirilən layihələrdə iştirakçıya çevrilin. Öyrətməyim, icazənizlə sadəcə bir məsələni də qeyd etmək istəyirəm. Buyur, buyur. Bir neçə il bundan öncə hələ Ulu Öndər dəfələrlə Ermənistan rəhbərliyinə, Ermənistan dövlətinə müraciət etdi ki, siz əsassız iddialarınızdan geri çəkilərək Azərbaycanın həyata keçirdiyi bir çox layihələrdə iştirakçıya çevrilə bilərsiniz. Bir çox layihələrimiz tranzit olaraq Ermənistan ərazisindən keçə bilər və bununla bir dövlət, bir cəmiyyət olaraq siz nə qədər böyük nəticələr əldə edə bilərsiniz. Bu, Cənubi Qafqaza davamlı, möhkəm sülhün gəlməsinə nə qədər böyük töhfələr verə bilər. Amma nə baş verdi? Ermənistan cəmiyyəti ayınmadı. Ermənistan cəmiyyəti Ulu Öndərin səsləndirdiyi bu təklifi, bu fikirləri düzgün qiymətləndirməyə bacarmadı. Və baş verənlər bu gün göz önündədir. Gürcüstan, Azərbaycanın həyata keçirdiyi bu layihələrdən nə qədər böyük ciddi iqtisadi dividentlər, siyasi dividentlər əldə etdi. Bunu vaxtilə Ermənistan cəmiyyəti də, Ermənistan dövləti də edə bilərdi. Amma çox təəssüf ki, Ermənistan cəmiyyəti, Ermənistan dövləti bu gün də həmin səhvlərini təkrar edir. Bu gün də Azərbaycan Prezidenti Cənab İlham Əliyevin Ermənistanı sülhə dəvət etməsini, sülh əlini uzatmasını qəbul etmir hələ ki. Hələ ki, sülh görüntüsü, manipulyativ davranışlar nümayiş elətdirir. Amma unudur ki, vaxtı ilə təklif edilən, Azərbaycan tərəfindən edilən bu təkliflərə arxa çevirdiyi kimi, qəbul etmədiyi kimi, bunun ziyanını Ermənistan çəkdiyi kimi, bugün Azərbaycanın da masada olan, amma daimi olmayacaqdır bu, bunu da unutmasınlar. Masada olan bu təklifləri qəbul etmədikdə, etməsələr, bunun ziyanını yenə Ermənistan cəmiyyəti çəkəcəkdir. Ermənistan dövləti, Ermənistan xalqı çəkəcəkdir. Bunlara real baxmaq lazımdır. Ona görə də mən hesab edirəm ki, sabahki paradımız, zəfər paradımız Azərbaycanın ərazi bütövlüyü, dövlət suverenliyinin təmin olunması ilə yanaşı, həm də Azərbaycanın və
bölgədə destruktiv münasibətlərin formalaşmasını istəyən, bölgədə stabilləşmənin, normallaşmanın, birgə yaşayışın şuurlara hopmasını qəbul etmək istəməyən güclərə, Ermənistanın havadarlarına, revanşistlərə bir mesajımızdır. Siz sülh istəyəcəksinizsə, bizim sülh əlimizi tutacaqsınız. Siz revanşizm düşüncəsində olacaqsınızsa, siz iddialarda olacaqsınızsa, Azərbaycana qarşı əsassız ərazi iddialarından əl çəkməyəcəksinizsə, qarşınızda bax bu gəncləri, bu ordunu, bu qüvvələri görəcəksiniz. Anır, mənim çox sağ olun. Elə ətraflı hamısını dediniz, mənə sual yeri qoymadınız. Elə iki dəqiqəmiz qalıb sizinlə söhbətiniz. Mən də belə fikirləşirəm ki, və sizin dediklərinizdən də belə anladım ki, biz sabah paradı keçirməklə və Ermənistanla münasibətlərimizi tənzimləməklə son savaşımızı eləyirik. Sülh savaşı. Bəli, bəli. Tamamilə çox gözəl ifadə etdiniz, Şöhrət müəllim. Biz əslində sabahları sülh mesajlarımızı çatdıracağıq. Bizim savaşçı davranışımız bölgəyə sülhlə bağlı mesajlarımızdır. Amma eyni zamanda mən istəyirəm bunu heç zaman nə dostlarımız, nə düşmənlərimiz unutmasın. Bunu hər zaman yadda saxlasınlar ki, Azərbaycanın sülh təkliflərinin arxasında həm də güclü ali iradə dayanır. Güclü iqtisadiyyat dayanır, güclü ordu dayanır. Yəni, bizim təkliflərimizə xoş niyyətlə yanaşacaqsınızsa, siz bunun qarşılığını görəcəksiniz. Siz bizim bu xoş niyyətlərimizdən yenə də məkirli planlarınızı həyata keçirmək məqsədi ilə istifadə edəcəksinizsə, qarşınızda həmin dediyimiz gücü görəcəksiniz. Bu yalnız Ermənistana, Ermənistandakı revanşist qüvvələrə aid deyil. Bu Ermənistanın üzərindən oyunlar qurmaq istəyən, bugün Ermənistanı silahlandırmağa çalışan Fransiya, Avropa siyasi institutlarına, elə çox təəssüf ki, cənab və şimal qonşularımızdakı bəzi dairələrə dair ki, onlar gözlərini açsınlar, qulaqlarını açsınlar, çox diqqətlə sabahki, sabah həyata keçirdiyimiz, nümayiş elətdirəcəyimiz rəfər paradını izləsinlər, orada səslənən fikirləri dinləsinlər və bundan özləri üçün nəticə çıxarsınlar. Hansısa dövlətin sərhədini mənasız bir ifadə olaraq qırmızı xətlərini elan eləməyi, nə bilim, əsasız yerə bir mal tövləsini oxşayan bir yerdə demək, konsulluq açmaq, onunla Azərbaycana qarşı bir təzyiq kampaniyası həyata keçirməyə düşünənlər, bunu çox təsir ki, İrandan sonra digər dövlətlər də bu iddialara düşüblər. Bilirsiniz, Şöhrət müəllim, siz. Bəli, Fransa. Tərəflərimiz boyunda əsaslı təlimlər keçirmək, yox, bu təlimlərlə Azərbaycanı qorxuzmaq, geri çəkilməyə məcbur etmək, bunlar artıq arxada qaldı. Bunlar sabahki tədbiri çox diqqətlə izləsinlər. Azərbaycanın çatdırmaq istədiyi mesajları çox diqqətlə incələsinlər. Və icazələrinizlə vaxtımız deyirsiniz, yekunlaşıb, mən son olaraq bir fikrimi də bildirmək istəyirəm. Bizi bugünkü, yəni sabah keçiriləcək bu şərəfli anı, bu ləyaqət, bu qürur anını yaşadan öz qanı, öz canı bahasına şəhidlərimizdir. Allah onlara rəhmət eləsin. Mən deyəcəkdim, yaxşı dediniz. Bizim qazilərimiz, bizim əskərlərimiz, bizim zabitlərimiz, şanlı zabitlərimizdir. Onlara hər zaman təşəkkürümüz, minnətdarlığımız var, hər zaman. Və eyni zamanda, Şöhrət müəllim, bilirsiniz, biz sizinlə dəfələrlə söhbət eləmişik bu haqda. Tarixdə onlarla, yüzlərlə nümunə gətirmək olar ki, zəif sərkərdə ucubatından güclü ordular məğlub olur. Tam əksinə, güclü sərkərdə düşməndən az sayılı, zəif orduları qələbəyə aparmağı bacarıqdır. Bizim qələbəmizin memarı, sabahki qürur, şərəf anımızın memarı, sözsüz olaraq Ali Başkomandanımız, cənab Prezidentimiz İlham Əliyev. Və mən hesab edirəm ki, biz bütün xalq olaraq hər birimiz cənab Prezidentə onun həyata keçirdiyi iradəli siyasətə, uzaq görən siyasətə, düşünülmüş siyasətə sadiqliyimizi nümayiş elətdiririk və hesab edirəm ki, bizim qələbəmizin kökündə həm də xalq hakimiyyət, xalq İlham Əliyev birliyi və bu güc dayanır. Çox sağ olun, çox gözəl izahat verdiniz və çox gözəl də bir-birinə bağladınız. Mən də sizinlə tam razıyam. Ordunun, güclü ordunun, qalib ordunun qalibdə komandanı olmalıdır və bizim
Çok şükürler ki, qalib komandamız ve qalib ordumuz var. Allah şehitlerimize de qanı-qanı rahmet eylesin. Şehitlersiz, tabii ki bu torpaqlar da olmazdı. Onların qanıyla suvarılan torpaq el Azerbaycan demektir. Çok sağ olun Armen. Minnettarım. Ben teşekkür ederim. Sağ olun. Bir daha deyim ki, sabah bizim zəfər günümüzdür. Bütün dünya Azerbaycanların zəfər günüdür. Bugünü her bir Azerbaycanlı yaşadığı, doğulduğu, fəaliyyət göstərdiyi, işlədiyi, hansı ölkə olsun, orada qeyd eləyir və qeyd etməlidir. Hətta Təbrizdə, Ərdəbildə bugün xəbərlər eşidirik. Gizlin də olsa, rejimdən xəlvət də olsa, küçələrə posterlər yapışdırırlar, zəfər gününlə bağlı plakatlar yapışdırırlar, şuarlar səsləndirirlər. Təbii ki, bizim qələbəmiz, Qarabağın azad edilməsi, torpaqlarımızın azad edilməsi, müstəqilliyimizin bərpa olması, torpaq ərazi bütövlüyümüzün bərpa olması həm də Güney Azərbaycanlıların sevincidir. İndi isə növbəti qonağımıza keçək. Növbəti qonağımız araşdırmaçı yazar Cəmaləddin Quliyevdir. Cəmaləddin müəllim efirdə olmalıdır. Cəmal müəllim, xoş gördük. Xoş gördük. Cəmal müəllim, bilmirəm, Anar müəllimlə söhbətimizə qulaq astınız ya yox. Həmin söhbəti davam eləyək. Bizim bu qələbəmiz təbii ki, bütün Azərbaycanlıların, dünya Azərbaycanlıların böyük bir sevincinə səbəb oldu. O cümlədən bizim sevincimizə səbəb oldu. Amma bununla belə bizi istəməyən qüvvələrində çox böyük kədərinə və narahatçılığına səbəb oldu. Biz bu qələbəni dünyada, beynəlxalq müstəvidə tanıtmaq üçün çox ciddi mübarizə apardıq və hələ də aparırıq. İstəyərdim siz də bizim 8 noyabr qələbə günümüzü, sabahki parad günümüzü siz də öz fikrinizi, münasibətinizi bildirəsiniz. Cəmal müəllim, çox-çox üzr istəyirəm, bir dənə rolikimiz var, onu da verək və siz söhbətinizi cəmləşdirin, fikrinizi. Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Kəlbəcər bizimdir, Laçin bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Azərbaycanın işgal olunmuş torpaqları azad olmalıdır. Mən inanıram ki, biz buna nail olacağıq. Azərbaycan bayrağı işğaldan azad edilmiş torpaqlarda qaldırıldı və əbədi dalğalanacaq. Dağlıq Qarabağ bizimdir, bizim torpağımızdır. Biz ora qayıtmalıyıq və qayıdırıq və qayıdacaq.
Yeniden stüdyodayıq. Cəmiyyət müəllim, sualım indi bu Zəfər bayramına bağlı sual vermək olmur. Adam bir-birini sözümüzü bir-birimizə davam elətdirmək lazımdır ki, fikirlərimizi, hisslərimizi, emosiyalarımızı çatdıra bilək tamaşaçıya. Buyurun, söz sizdə. Ərə gətirən yol haqqında qısa bir xatırlatma eləyim. Təlbət ki, hamımızın bildiyimiz yolda, amma sadəcə bir qısa bir tarixi ekskursiya eləyim Zəfərimizə qədər gələn yolumuz haqqında. Bu ilk növbədə möhtəşəm bir xalqın qələbəsidir. Vaxtı ilə İkinci Dünya Müharibəsindən sonra deyilmiş məşhur fikir vardı ki, Stalin aid olunan fikirdir ki, başqa bir xalq bu müddət ərzində bəlkə dözməzdi. Başqa bir adımlar ata bilərdi. Azərbaycan xalqının böyüklüyü, möhtəşəmliyi ondadır ki, ilkin birinci Qarabağ müharibəsindən keçən ilkin 20-30 il ərzində öz dövlətinə, öz ordusuna, öz ali baş komandanına, prezidentinə inamı itirmədi, layiqliyini itirmədi və ona etimadını saxladı və prezidentin ətrafında, ali baş komandanın ətrafında sıx birləşərək müasir dövlət quruluşu ilə məşğul oldu, müasir ordu quruluşu ilə məşğul oldu, müasir iqtisadiyyat quruluşu ilə məşğul oldu və nəhayət biz artıq 2000-ci illərin ortalarından sonra Azərbaycan prezidentinin ilk açıqlamaları, ilk bəyanatları vardı ki, Azərbaycan ordusu regionun ən güclü ordusudur. Və bu, o zamanın müxtəlif beynəlxalq reytinqlərdə artıq özünün əksini tapmağa başlamışdı və Azərbaycan prezidenti ilk dəfə 2000-ci illərin sonlarından doğru bəyanatlar verilməyə başlamışdı. Əgər beynəlxalq vasitəçilər, beynəlxalq hüquq normalarına əməl olunmazsa, Azərbaycan yeni hərbi reallıq yaradıb və dünyanın onunla hesablaşmağa məcbur eləməyə qabildir. İlkin xəbərdarlıqlar artıq 2000-ci illərin sonlarına itibarən səslənməyə başlamışdı. Baxmayaraq ki, Azərbaycan beynəlxalq sülh misiyasına hələ də inanmaqda davam edirdi. Azərbaycan problemi sülh yoluna həll etməyə çalışırdı, amma addım addım öz ordusunu gücləndirməyə, qələbəyə vətən müharibəsi modelini seçməyə başlamışdı və bununla atılan adımlar da sübut edirdi. Nəhayət biz 2016-cı ildə biz 6 günlük, daha doğrusu lələtərpə əməliyyatında sonra bu Azərbaycan ordusunun hansı güclə sahib olduğunu həm region ölkələri gördülər, həm də düşmən gördü ki, Azərbaycan ordusu hansı qüvvəyə malikdir, hansı güclə malikdir. Təsadüf deyil ki, həmin hadisələrdən sonra Azərbaycan ordusuna qarşı da, Azərbaycan dövlətinə qarşı da təxribatların da sayı daha da artdı. Yəni, bu Nardaran hadisələri timsalında, Gəncə hadisələri timsalında və yaxud da ki, ordumuza qarşı Tərtər hadisələri, Tərtər timsalında mənim təxribatlar da artmağa başlamışdı. Amma Azərbaycan xalqı, Azərbaycan ordusuna, Azərbaycan dövlətinə, Ali Baş Komandanın inamını yenə də itirmədi və bu bir cəlik Azərbaycan ordusunun, Azərbaycan dövlətinin qələbəsinin ən böyük rəhni idi. Ordu, xalq, prezident birliyi, milli birlik Azərbaycan ordusunun, Azərbaycan dövlətinin qələbəsinin ən böyük rəhni idi, ən böyük rəmzi idi. Və ki, bunun nəticəsində biz 44 günlük müharibədə gördük. Azərbaycan dünya hərb tarixinə tam yeni bir müharibə modeli təklif etdi, təqdim etdi. Tam yeni bir döyüş texnikası, taktikası təqdim edə bildi və əbəsirə deyil ki, 44 günlük müharibədən sonra müxtəlif beynəlxalq hərbi jurnallar, hərbi elmi jurnallar dünya hərb tarixinin yeni metodlara keçdiyindən yazırdılar. Yəni, istər Amerikada, istər Yaponiyada, istər Çində olan müxtəlif mərkəzlər, hərbi mərkəzlərin, elm tədqiqat mərkəzlərinin nəşrlərində. Və ənənəvi müharibənin, yəni Birinci Dünya müharibəsinin sonra gördüyümüz tank müharibəsinin, artilleri müharibəsinin artıq geridə qalmış olduğunu və texnologiya müharibələrinin artıq başlanğıcı olduğunu qeyd edirdilər və məhz dünyanın müxtəlif ölkələrinin, orduların müasirləşdirilməsinə yeni Azərbaycan ordusunun tətbiq etdiyi metodlardan, taktikadan istifadə edərək ordunun yenilənməsinə şahid olmağa başladıq və dronların, yeni dron nəsillərinin yaradılmasının şahid oluruq. İstər Rusiya-Ukrayna müharibəsində, istər yaxın şərqdə indi müşahidə etdiyimiz müharibədə, istərsə də Tayvanda və ya Çində gedən müəyyən hərbi hazırlıqlarda yeni texnikalardan, yeni texnologiyadan istifadə olunmağa başladı və bu Azərbaycan
balaca ölkə olmasına baxmayaraq, əlbəttə Çinlə müqayisədə, Rusiya ilə müqayisədə, Amerika ilə müqayisədə, amma hər halda dünya hərb tarixinə bir yenilik gətirə bildi. Azərbaycanın qələbəsi yalnız dünya hərb tarixinə yenilik gətirməklə bərabər, həm də Cənubi Qafqazın son 200 illik, bəzən deyirik, paradigmasını dəyişmək, amma əslində biraz da realik etmək olar. Yəni, əslində biz bilirik ki, Səfəvi hakimiyyətinin son illərindən Qarabağda məlikçiliklər sistemi yaranmışdı. Yəni, bu qeyri-müsəlman əhali üçün, yəni onlar qırqoyanlar deyildi. Amma Şimali Azərbaycanda müxtəlif qeyri-müsəlman izmalar, qeyri-malafəzit izmalar, istər Nestoryan izması, istər Xaldey kilsəsinin mənsubları, istər Nestoryan kilsəsinin mənsubları, Melçi kilsəsinin mənsubları, hər halda bir qırqoyan izması ətrafında birləşməyə başlamışdılar. Neçə Cənubi Azərbaycanda Xaldey kilsələri ətrafında birləşməyə başlamışdılar. Bu, əslində, 300-400 illik bir paradigmanın dəyişməsi deməkdir. Yəni, bilirsiniz ki, vaxtı ilə bizim klassiklərin əsərlərində həmin qeyri-müsəlman əhəlinin məsul olduğu yerlər sığınaqlar deyə bəhs olunurdu. Yusuf Vəzir Səbənzəminin əsərlərində, digər bizim klassiklərin əsərlərində. Azərbaycanın qələbəsi, özündə son anterior əməliyyatlarının qələbəsi, bu 200 illik, 300 illik, bəlkə 400 illik paradigmanın dəyişməsi deməkdir. Cənubi Qafqazın taleyində Azərbaycanın təzyiq üçün separatçı faktordan istifadə olunmasının qarşı alınması deməkdir. Azərbaycanın yeni tarixə yeni bir siyasi etnos kimi doğuluşunun başlanğıcı deməkdir. Əlbəttə ki, bu biraz mübalağaya görünə bilər, çünki Azərbaycan tarix sayəsində siyasi etnos kiminin istiqlal bəyannaməsinin elan olmasına daxil olmuşdur. Amma Cənab Prezidentin Şuşa şəhərinin alınması ilə bağlı Şəhidlər Xiyabanında söylədiyi nitq Azərbaycanın istiqlal bəyannaməsinin elan olması ilə zamanı söylənildiklərə qədər Azərbaycan parlamentinin açılışının ilk təsis açılışının edilmiş nitqlərə qədər ya 90-cı illərin əvvəllərində Azərbaycan müstəqilliyini bərpa edilən zaman söylənildiklərə qədər mühüm bir nitqdir. Yəni, bu həm də Azərbaycanın sadəcə siyasi tarixini deyil, həm də Azərbaycanın gələcəkdə üslubiyyat, nitq üslubiyyatını öyrənənlər, dilsik sahəsində mütəxəssislər o prezidentin o çıxışlarını da xüsusi olaraq öyrənəcəklər, nitqini də xüsusi olaraq öyrənəcəklər. Mən elə cümayı eləmirəm ki, Azərbaycanda elə bir şəxs olmuş olsun ki, həmin zaman prezidentin Şəhidlər Xiyabanında söylədiyi nitqi dinləmib təsirlənməmiş olsun, duyğulanmamış olsun. Yəni, mən bir Azərbaycanı təsəvvür edə bilmirəm. Yəni, o qədər təsirli Azərbaycan tarixinin gələcəyini müəyyən edən bir nitqidir. 44 günlük müharibə Azərbaycan diplomatiyasının həm də zəfər sənləməsinin yazılması bir tarixidir. Azərbaycan prezidentinin onlarla, bəlkə mən rəqəmi mən dəqiq ifadə edə bilməyəcəyəm, xarici nəşrlərə, eyni zamanda Azərbaycan nəşrlərinə və Türkiyə televizyonlarına verdiyi müsahibələrin hər bir həm də verilmiş diplomatiya dərsi idi Azərbaycanın həm də dostlarının bir düşmənlərinə. 44 günlük müharibənin hər bir günü həm də Azərbaycan dövlətinin verdiyi bir imtihanıdır. Çünki birinci Qarabağ müharibəsindən sonraki deyək ki, o döyüşün birinci mərhələsinin məğlubiyyəti Azərbaycandan xaricdə müəyyən mərkəzlərin Azərbaycana qarşı təxribatlarının biz bütöv bir seriyasına şahid olurduq. Yəni, müxtəlif mərkəzlər var idi və onlar deyək ki, xüsusən də Ermənistanda və Cənubda və Şimalda bizim qonşularımızda. Onların bəzilə indi də fəaliyyət göstərirlər. Və xüsusən də İrəvanda, İrəvan mərkəzi, həmin o mərkəzlər, müxtəlif qurumlar öz planlarını çox həyatsızlasını ifadə edirdilər və Azərbaycan layihəsi dedikləri, Azərbaycan dövlətinin ləv olunması üçün müxtəlif planlar qururdular ki, yəni Dağlıq Qarabağdan sonra hansı bölgələrdə, hansı regionlarda, hansı izmalar arasında sipat meyilləri qüvvətləndirsinlər və 43 günlük müharibədə, istərsə də aprel döyüşləri də, ondan daha sonra Tovuz döyüşləri də, həm də Azərbaycan dövlətçiliyinin və Azərbaycan xalqının bir imtihanı idi ki, Azərbaycan xalqı bütün icmaları ilə, bütün regionları ilə, bütün sosial təbəqələri ilə, bütün dini və etnik icmaları ilə bərabər bütövdür, tamdır. Və istər aprel döyüşlərindən sonra, istər Tovuz döyüşlərindən sonra, istərsə də İkinci Qarabağ müharibəsində şəhid olanların siyasına, qəhrəman kimi Azərbaycan tarixinə yazılmışların siyasına yazılanların
Elbette bizim onların farkını koymuyor ama düşmanlara cevap vermek için onların menşeğini araştırsa görürler ki bu necə bir imtihanıdır ve bu Cənab Prezidentin çıxışlarında da xüsus olarak vurgulanırdı həmin məqam ve haklı olarak da Şuşada zəfər konseri keçirilirken de o pinizmalar təmsil olunurlar öz dillərində, öz milli, etnik, adet ənənələrinin uyğun geyimlərində təmsil olunurlar ve o bir daha birleş mesajı verildi. Cəmaladın Bey, vaxtımız yekunlaşır. Bir dənə, iki dəqiqəli bir münasibət bildirin. İlk qələbəmizin ilk bir ili, iki ili dövrü ərzində region ölkələri, bizə qonşu olan ölkələrin bəziləri həzm eləyə bilmədi. Qəbul eləyə bilmədi. Amma deyəsən, sabahki parada qədər dövr ərzində son, ən çox da son 3-4 ayı nəzərdə tuturam. O həzm eləmə prosesi deyəsən, başa çatmaq üzrədir. Bölgə ölkələri, bizə qonşu dövlətlər, bəzi qonşu dövlətlərimiz var ki, dediyim kimi həzm eləyə bilmirdi. Artıq Azərbaycanın regionda güclü və qalib ölkə kimi varlığını qəbul eləyir və təsdiq eləyir. Bir iki dəqiqədə buna münasibət bildirərdim. Bəli, çox təəssüf ki, bizim qonşularımız tərəfindən belə meyllər hiss olundu. İstər şimalda, istər cənubda, xüsusən cənubdan belə meyllər hiss olunurdu və bəziləri 2-ci Qarabağ müharibəsində Azərbaycanın qələbəsini şimal qonşumuzun bölgədən çəkilməsi kimi qiymətləndirirlər və hesab edirlər ki, o boşalmış məkanı, boşluğu özləri doldurmalıdırlar və müharibənin gedişində, qıta üçünlərin müharibənin gedişində Xankəndi bölgəsində yaşayan, Azərbaycanın Qarabağ iqtisadi bölgəsində yaşayan etnik azlığı özlərinin qorunmasının, özlərinin qırmızı cicisi olduğunu elan edirlər və hərçənd ki, adında İslam olan bir dövlətin belə bir bəyanatından çıxış eləməsi, yaxud da ki, güya Azərbaycan hansısa irəliyyətiniz bəyanatlarla çıxış eləyir, Azərbaycan müxtəlif indiyə kimi agressorların müqayisə olunması, Azərbaycanın Azərbaycan dövlət başçısının şahidi olduq. Azərbaycan yuvanına Azərbaycanın heç vaxt səsləndirmədiyi, eləmədiyi, amma alınmış fikirlər trajanırdı. Həm medialar vasitəsində, həm də müxtəlif beynəlxalq tribunlarda və ikitərəfli görüşlərdə, həm Azərbaycan rəsmlərində, həm Türkiyə rəsmlərində görüşlərdə, eləcə də Orta Asiyada İqtisadi Əməkdaşlıq Təşkilatı rəhbərlərinin görüşündə bu fikirlər səsləndirilirdi və Azərbaycan ünvanına. Amma görürük ki, artıq o bəyanatlar geri götürülür tədricən. Azərbaycanın ilk növbədə şimalı ki, böyük qonşumuz Azərbaycanın qələbəsi bir mənalı şəkildə qəbul edir və bunu düzdür, Paşinyan ayağına bağlayırlar ki, Paşinyan Azərbaycan ərazisini qəbul etdikdən sonra biz də qəbul etməliyik və artıq bilirsiniz, sülh məramlar keçidi postlarını da bağlayırlar və öz texnikalarını da çıxardırlar. İndi bu və digər səbəblər göstərirlər ki, bəzən təmir bəhanəsində və ya bu və digər səbəblərlə. Eyni zamanda cənubdakı qonşumuz artıq Qarabağın bərpasına bağlı hələdir, iştirak eləmək istəyini ifadə edir. İkitərəfli görüşlərdə bu məsələ müzakirə olunur. Ağbən üzərindən körpünün tikilməsi və iqtisadi əlaqə inkişaf etdirilməsi məsələsi müzakirə olunur. Biləsuvar üzərindən Böyük Qafqaz yolu layihəsi icra olunması təşəbbüsü var Ərdəbil valiliyi tərəfindən və güman edirəm ki, bunların hamısı icra olunacaq. Azərbaycan əvvəlcədən bəyan elədiyi kimi bütün qonşu ölkələrindən sülh, bir yaşayış modelini təşrif edir, qazan-qazan modelini təşrif edir. Və bundan sonra əmin olmaq istəyirəm, infar olmaq istəyirəm ki, bizim məğlub olmuş, Azərbaycana aqressiya edilmiş, indi məğlub olmuş tərəf də Azərbaycan uzaqda sülh əlini qəbul edəcək və Azərbaycan Qafqazda uzun müddətli sülhün şahidi olacaq. Çox sağ olun, minnətdaram Cəmaləddin bəy. Xatırladım ki, studiyamızın qonağı, araşdırmaçı, jurnalist Cəmaləddin Quliyevdir. Təşəkkür edirəm. Təşəkkür edirəm, sağ olun. Mən bir daha bütün xalqımızı, o taylı, bu taylı və dünya azərbaycanlıları sabah 8 noyabrda vaxtı ilə separatçıların, düşmənlərin tapdağı olan, terror yuvası olan Stepanakerti, Xankəndi etdiyimiz bir şəhərdə keçirilən möhtəşəm bir parada baxmağa dəvət edirəm. Sabah bizim çox möhtəşəm bir günümüzdür. Bizimlə qalın, növbəti bölümdə daha maraqlı söhbətimiz olacaq. We'll be right back.
Azadlıq fədailəri. Bütöv Azərbaycana gedən yol bizdən, Günas TV-dən başlayır.